Rəsmi Ankara bəzi Avropa dövlətlərinin terror təhlükəsini əsas götürərək konsulluqlarını bağlamasını ölkəyə qarşı psixoloji müharibə adlandırıb. İstanbuldakı konsulluqlarını bağlayan 9 ölkənin səfirləri Türkiyə Xarici İşlər Nazirliyinə çağırılıb. Ətraflı məlumatı Ankaradan bizlə birbaşa bağlantıda olan xüsusi müxbirimiz Yalçın Tahiroğlu çatdıracaq. Yalçın, axşamınız xeyir olsun. Qardaş ölkənin məsələyə reaksiyası necədir və xüsusən hansı gizli məqamlar var? Hər vaxtınız xeyir Mümtaz. Qərb ölkələrinin Türkiyədə təhlükəsizlik və sabitliyi şübhə altına alan bəyanatları, qərarları qardaş ölkədə olduqca kəskin reaksiya ilə qarşılanır. Bu dəqiqələrdə elə Xarici İşlər Nazirliyində bu məsələ ilə bağlı olduqca mühüm toplantı davam edir. 9 Avropa ölkəsinin səfirləri Xarici İşlər Nazirliyinə çağırılıblar. Bu toplantıya qayıdacağam. Əvvəl xatırlatmaq istərdim ki, hər şey Amerika Birləşmiş Ştatları, Fransa və Almaniyanın öz vətəndaşlarına müraciət ünvanlayaraq Türkiyədə mümkün ehtimal edilən terror aktı ilə bağlı öz vətəndaşlarına xəbərdarlıq etmələrini, Türkiyədə böyük şəhərlərdə xüsusilə daha diqqətli, daha tədbirli davranmalarına bağlı xəbərdarlıq etmələri ilə başladı. Bunun ardından İngiltərə, Almanya, Niderland və Fransa İstanbuldakı başkonsulluqlarının fəaliyyətini dayandırdılar. Bunu da güya təhlükəsizlik səbəbləri ilə əsaslandırırlar. Bu isə Ankarada olduqca kəskin reaksiyaya səbəb oldu. Bugün səhər Daxili İşlər Naziri Süleyman Soylu kəskin bəyanatla çıxış edərək bütün baş verənləri Türkiyəyə qarşı psixoloji müharibə kimi qiymətləndirdi. O qeyd etdi ki, bunlar hamısı təşkil olunmuş böyük bir əməliyyatın parçasıdır. Nazir onu da qeyd etdi ki, bütün bunlar Türkiyənin ildə 60 milyon xarici turisti qəbul etməyi hədəflədiyi və bu turizmdən ildə 46 milyard dollar gəlir əldə etməyi planlaşdırdığı bir dövrdə baş verir. Bu dəqiqələrdə davam edən toplantıya qayıtsaq, Xarici İşlər Nazirliyinə 9 ölkənin səfirləri, həmçinin aralarında İstanbuldakı başkonsulluqlarını bağlayan ölkələrin səfirləri də dəvət olunub və onlara Ankaranın bu məsələlərlə bağlı ciddi narahatlığı və narazılığı çatdırılır diplomatik mənbələrdən aldığımız məlumatlara görə. Son məlumatı da əlavə etmək istərdim ki, bütün bunlar İsveç, Danimarka və Niderlandda Türkiyə səfirlikləri qarşısında Qur'an-ı Kerimə, müqəddəs dəyərlərimizə hörmətsizlik edilən aksiyalardan sonra bütün bu gərginlik baş verir və elə bununla bağlı sabah Norveçdə də bənzər analoji bir aksiyanın keçirilməsi planlaşdırılırdı və Norveçin Ankaradakı səfirliyi də bugün Türkiyənin Xarici İşlər Nazirliyinə çağırıldı və Ankaranın narahatlığı səfirə bildirildi və bir qədər əvvəl Xarici İşlər Naziri Mevlüt Çavuşoğlu ictimaiyyətə açıqlamasında bildirdi ki, Türkiyənin təlqinləri öz bəhrəsini verib, Oslo artıq qərarını dəyişdirib və sabahki aksiyaya icazə verilməyəcək. Ankaradan çatdıra biləcəklərim hələlik bu qədər. Mümtaz, söz yenidən sizdədir.